Salam əziz dostlar, hoş gördük hamınızı. Bugün mətbəximdə Özbək mətbəxinə aid olan dəmləmə hazırlayıram. Dəmləmə yağlı quzu ətindən hazırlanır və əsasən də yay yeməyi olduğu üçün bol tərəvəzli hazırlanır. Bizə lazımdır yağlı quzu əti. 1 kiloqram ət üçün 2-3 ədəd orta böyüklükdə soğan, 5-6 ədəd kartof, 3 ədəd pomidor, kiçik bir kələm, 1 ədəd biber, 1 dəstə cəfəri, və ədviyyatlardan sarı kök, pul biber, duz, dənəvər, qara istiyotdan istifadə edirəm. Bu yeməkdə yağ qəti istifadə olunmur, quyruqdan istifadə edəcəyəm. Soğan nazik dilimlənir, üzərinə ət əlavə olunur. Duz istiyot vurulur, pul biber, sarı kök və yaxşı-yaxşı qarışdırır bunu. Çalışın quyruq alt hissəsinə düşsün. Üzərinə dənəvər istiyot, cəfəri, kartof ortadan yarı bölünüb üzərinə düzülür. Səpilir. Pomidor düzülür. Biber. Və nazik dilimlənmiş pütöv kələm üzərinə qoyulur. Çalışın kiçik kələmdən istifadə edin. Əsasən dəmləmə dərin bir qazanda pişirilir. İndi mən belə dərin bir tavada hazırlayıram. Üzərinə kələm yarpaqları qoyuruq. Ağzı bağlı vam odda pişirilir. Yaxşı olar ki, közdə manqalda hazırlayasınız. Təqribən 1 saata, saat yarıma vam odda hazırlanır. Heç bir su, yağ əlavə etmək lazım deyil. Artıq yeməyimiz gördüyünüz kimi qaynayır. Bütün tərəvəzlərin suyu çıxır. Çox ətirli, dadlıdır. Öz buxarında bişir. Və demək olar ki, 1 saatdir qaynayır. Artıq kartofu da pişib, tərəvəzlər hamısı pişib. Ət də quzu əti olduğu üçün elə buxar dəyən kimi pişir. Artıq geç saatları olduğu üçün elə yeməyi çəkib sizə göstərmək istədim. Bütün tərəvəzlərin ətri çox gözəldir. İnandırım sizə ki, yəni bizim mətbəxdə hazırladığımız xaşlamadan, buğlamadan fərqli olaraq gördüyünüz kimi burada kələm var. Kələmin də öz dadı, ətri çıxıb. Bu yemək əsasən Özbək mətbəxindən gəlib mətbəximizə. Bilirsiniz ki, İpək yolu ilə Azərbaycana da çoxlu karvanlar, tacirlər gəlib. Və mətbəximizə gələn buğlama, xaşlama, bozpörtü, hamısı bunlar elə belə yeməklərin, yəni tez hazırlanan, tərəvəzli ət yeməklərinin bir növüdür. Gördüyünüz kimi, tavada da su bu qədərdir. Yəni, bunu biraz da qaynada bilərdik. Çıxan yağ ancaq quyruğun yağıdır. Ətin öz yağıdır. Heç bir yağ, su əlavə eləməmişəm. Çox dadlıdır, çox ətirlidir. Mütləq hazırlayın, əminəm çox bəyənəcəksiniz. Əgər deyirsinizsə, kələm buna nə dad verəcək? İnanırım sizi ki, kələm bir göbələk kimi ətin ətrini, dadını özünə götürüb çox dadlıdır. Bugünlük bu qədər. Hamınıza bol ruzi bərəkət arzulayıram. Süfrəniz bol bərəkətli olsun. Hazırlayan hər kəsə nuş olsun.
Videonu beğenmeyi, kanalı izlemeyi unutmayın. Bize destek olun ki yeni videolar paylaşaq. Sağ olun, sağlıqla qalın.